Bu və bunun kimi videoların ardı gəlməsi üçün videomuzu bəyənərək bizə dəstək ola bilərsiniz. Müğənnə Aynur Dadaşov ilə hazırda Rusiyada həbsiz olan kriminal avtoritet Bərdəli Dadaş kimi tanınan Dadaş Nəzərovun gizli əlaqələrinin olduğu iddia olunur. Kriminal dairələrində kriminal az saytinə daxil olan məlumata görə hətta Aynur Dadaşova bu ilin fevralında Bakıda təşkil olunan şov konsertlərindən birində Bərdəli Dadaşın ad gününü də təbrik edib, ona xoş sözlər ünvanlayıb. Özü burada olmasa da, dəyərli, hörmətli dostum, çox sevdiyim dadaş qardaşımın ad günüdür. Bu münasibətlə qardaşımı təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. Arzu edirəm ki, qardaşım bütün arzularını çatsın. Aynur Dadaşov isə saytı açıqlamada Bərdəli Dadaşla münasibətinin olmasını təqzib edib. Elə bir adam tanımıram. Ola bilsin ki, məclisdən birində kimsə təbrik etməyimi xahiş edib. Mən də həmin təbriki səsləndirmişəm. Xatırladaq ki, Xaluqa həbsxanasında cəza çəkən Bərdəli Ruslan və onun qardaşı Dadaş Rusiya Cinayət Məcəlləsinin 318-ci dövlət məmuruna qarşı zorakılıq 209-cu qanunvericiliklə nəzərdə tutulmayan silah birləşmələri və ya qrupları yaratma və 163-cü yəni quldurluq maddəsinin bir neçə bəndi ilə təqsirli bilinərək məhkum ediliblər. Ruslan Nəzərli 10 il yarım, Dadaş Nəzərli isə 11 il yarım müddətində azadlıqdan məhrum edilib. Qeyd edək ki, müğənnilərlə kriminal avtoritetlər arasında münasibətlərinin olması artıq adi hala çevrilib. Müğənni Fəday Laçın qoca ləqəbi ilə avtoritetlə münasibətinin olması və onun qaçırılmasında əlaqəsinə görə hazırda həbsxanada cəza çəkir. Bundan başqa müğənni Afaq Aslanın Lotuquli ilə gizli münasibətlərinin olması ölkə mediasında uzun müddətli tirajlanmışdı.